Salam hörmətli tamaşaçılar, Amerikanın səsinin dünyaya baxış proqramını mən Emir Quliyev təqdim edirəm. Bugün dünyaya baxışda izləyəcəksiniz. Milli Şuranın Tbilisi müşavirəsi Ağ Ev Jimmy Carter'in səfəri ilə bağlı açıqlama verib, WikiLeaks ilə bağlı məhkəmə qərarı. İyulun 30-da Gürcüstanın paytaxtı Tbilisi şəhərindəki Vera Palace otelində Milli Şuranın iclası keçirilib. Bugün əsas hədəf oktyabr. Toplantıda Milli Şuranın sədri, Milli Şuranın icra aparatının rəhbəri, komissiya sədrləri, siyasi partiya rəhbərləri və onların təmsilçiləri iştirak edib. Görüşdən sonra Milli Şuranın icra aparatının rəhbəri Eldar Namazov bildirib ki, müşavirədə Azərbaycandakı seçki qabağı mühit, Milli Şuranın vəzifələri, seçkilərə hazırlıq və Milli Şuranın vahid namizədinə süni sürətdə yaradılan problemlər müzakirə olunub. Biz hesab edirik ki, Milli Şuranın vahid namizədinin Rüstəm İbrahim bəylə seçkilərə sərbəst qatılmaq üçün atdığı addımlar, xüsusən də Moskvada, İkili vətəndaşlıq məsələsindən bağlı müraciəti, bugünə kimi hələ onun baxılması axıra çatdırılmayıb. Yəni, Milli Şura olaraq biz hesab edirik ki, Rüstəm İbrahim bəy o prosesləri başa çatdırmalıdır. O cümlədən digər seçkilərdə iştirakla bağlı beynəlxalq aləmdə lazım görən işləri də başa çatdırmalıdır. Və ondan sonra da Milli Şuranın qərarı olacaq onun Azərbaycana nə vaxt qayıtmasından bağlı. Digər vacib olan müzakirələr beynəlxalq ictimaiyyətlə bağlı olub və bugünkü müşavirədə qərar alınıb ki, ABŞ Konqresinə və Dövlət Departamentinə müraciət olunsun bu bir müzakirə olan məsələlərlə bağlı. ABŞ Prezidenti Jimmy Carter'in Şimali Koreyada saxlanmış Koreyalı Amerikalının azad edilməsi üçün bugün ölkəyə şəxsi səfər edəcəyi ilə bağlı məlumatlar verilib. Ağ Evin sözçüsü Josh Earnest bazar ertəsi müxbirlərə Cənab Carter'in Şimali Koreyaya özəl şəkildə səfər edəcəyini deyib. Lakin bundan sonra Ağ Ev bəyanatla çıxış edərək Carter'in səfəri ilə bağlı məlumatı təsdiq etmədiyini bildirib. ABŞ-ın keçmiş prezidenti Kolumbiya paytaxtı Bogotadadır. Onun nümayəndəsi Amerikanın səsinə sabiq prezidentin Şimali Koreyaya dərhal səfər etmək planı olmadığını bildirib. Cənubi Koreyanın Yonhap Xəbər Agentliyi, Cənab Carter'in yaxın zamanlarda Pxenyana səfər edərək Şimali Koreya rəsmlərini Amerika vətəndaşı Kenneth Bianı azad etməyə çağıracağı ilə bağlı məlumat verib. Dünyaya Baxış Web Xəbər Bülletinini izləyirsiniz. BMT-nin bildirdiyinə görə 2013-cü ilin birinci yarısında Əfqanistanda mülki vətəndaşlar arasında ölənlərin sayı 23% artıb. Təşkilatın Əfqanistana yardım missiyasının bugün açıqladığı illik hesabatında mülki vətəndaşlar arasında ölüm hallarının artmasının, bomba hücumlarının çoxalması səbəbindən olduğu deyilir. Bu açıqlamanı bugün paytaxt Kabildə keçirilən mətbuat briefingi zamanı Əfqanistana yardım missiyasının İnsan Haqları Şöbəsinin direktoru Coretta Ganyon verib. Hesabatda deyilir ki, 2013-cü ilin birinci yarısında Əfqanistanda 1319 nəfər ölüb. 2533 nəfər isə yaralanıb. Bu isə 2012-ci ilə müqayisədə ölənlərin 14, xəsarət alanların 28% artması deməkdir. Hərbi məhkəməyə başçılıq edən hakim WikiLeaks-ə ABŞ-ın gizli məlumatlarını sızdıran sıravi əskər barədə hökm çıxarıb. Bradley Manin düşmənə köməklik etmək maddəsi üzrə günahkar tanınmayıb. Bu ittihamla o, ömürlük həbs cəzasına məhkum edilə bilərdi. Lakin məhkəmə onu ictimai mülkiyyət oğurluğu və qeyri-qanuni şəkildə məlumatların yüklənməsi ittihamlarına görə müqəssir elan edib. Bradley Manning İraqda kəşfiyyat analitiki kimi xidmət göstərdiyi vaxt böyük həcmli məxfi diplomatik yazışmalar və İraq-Əfqanistan müharibəsinə aid hərbi hesabatları təhlükəli internet səhifəsinə ötürüb. O, bu ilin fevral ayında casusluq və kompüter fırıldaqçılığı da daxil olmaqla ona qarşı irəli sürülən 21 ittihamla bağlı günahsız olduğunu bildirib. Bu ittihamlarla o, 20 ilə dək azadlıqdan məhrum edilə bilər. Manningin vəkili 25 yaşlı müvəkkilini gənc, sadəlövh və yaxşı niyyətli, o cümlədən ictimaiyyəti ABŞ-ın xarici siyasəti barədə məlumatlandırmaq istəyən bir vətəndaşı adlandırıb. ABŞ Prezidenti Barack Obama yeni iş proqramlarının maliyyələşdirilməsi qarşılığında korporativ vergilərin azaldılmasını təklif edib.
prezident Tennessee ştatının Chattanooga şəhərində onlayn pərakəndə mallar satan Amazon şirkətinin distribütör mərkəzində çıxışı zamanı təklifini açıqlayıb. Cənab Obama planını respublikaçılarla əldə etməyə cəhd göstərən böyük sövdələşmə kimi təqdim edib. O plan sayəsində ölkənin vergi qanunlarının yenidən gözdən keçiriləcəyini, büdcə kəsri xərclərinin azaldılması və vergi gəlirləri yoluyla aradan qaldırılacağını bildirib. Cənab Obamanın Kongresin nümayəndələr palatasında çoxluq təşkil edən respublikaçı kongresmenlərlə bu razılığı əldə edə biləcəyi hələlik aydın deyil. Bu yaxınlarda respublikaçılar prezidentin zəngin Amerikalılara yüksək vergi tətbiq olunması barədə səylərinin qarşısını almışdılar. Bugün dünyaya baxışda isə çatdıracaqlarımız bu qədər. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasından mən Emil Quliyev sizinlə xudahafizləşirəm. Siz Amerikanın səsinə həmişə olduğu kimi 3w.amerikaninsesi.org-da izləyə bilərsiniz. Sabah eyni ünvanda görüşənədək.